Əlin qolun var olsun bala. Sağ ol ay xala. Çox nazləşdirməyə başa dönərəm. Çox kişi danışır. E. Yo yo, yüngül bez buradan götürdüm, pis uclarından. Hə, yüngül götür bala. Bir dənə qız etdənə. Hə. Verdim uzağa. Mağıl gəlib üzüm qaşıma alır dənə. Dünənləri görüntülüyük. Deyir, mama get salona nə gündəsən, mama get salona nə gündəsən. Hara gedim ha, salon zad tanıyıram. Pəkizə xala, qızın heç gəlib eləmir. Çoxdan da görmürəm qızını. Az rəva bilmirəm, uzaq dənə yolları. Günü xoş getsin məbəsi. Canay xala. Bu deyə xala, mən də gəldim düşdüm də uzağa. Nə gedə bilirəm, nə gələ bilirəm, qalmışam burada. Az sən keçən dəfə rayonda idin, e? Rüxsarəyin gəlinin çağırmışdım dənə. Az dərimi didi didi elədi, nə günə qoydu, üzümdə çopur çopur. Kişi o qədər danışdı, kişi o qədər danışdı. Az hər əlinə alan parıxmaxır olur. Mən bu şöy öyrənmək üçün ta nə qədər parıxmaxır yanına getmişəm kətdə. Az 5 dəqiqə gözə yanğısı keçdi, yandı, e, alnım, e. Az yox, e, tövbə, tövbə. Hara getsin də mən səni gözləyəcəm. Ta bağışlaya Pakizə xala, tələsik gəlirəm. Uşaqları məktəbdən götürəcəm, ona görə gec olmasın. Az evdə işidə vəziyyətiniz nətər də az, dolanışığınız var. Eşitdim əringilin deşində sakreşiyə nə olub? Yox, ey xala, farizi işdən çıxarmayıblar. Prosta maaşını salıblar aşağı, 300 manat maaş alır. Bıy, az 300 manat nədir az? 300 manatla ailə saxlayarlar. Allah bunların öyün yıxsın, bunun toyu var, kommunalları var. Nətər dolanırsınız siz? Az sağ olsun, qaynanam bir kömək eləyirdi nə? Evdə mənə babu götür. Yox, Allah haqqı götürən mənə. Sevda inciyərəm bunu Allah haqqı xala, mən ona görə Ay gəlmədim. uşaqları nə salarsan? Bax, bu qapıya bir də gəlmərəm, Ay, mənə tövbə. bax uşaqları nə salarsan götür.